Dəyərli dostlar, hazır olun şəhərin mərkəzində, Təzə Bazar Köhnə Bazara yaxın məsafədə yerləşən, görünən bütün əşyaları ilə birgə 80 kvadrat 3 otaqlı evin ümumi qiyməti 38.500 manat. Bəli, düz eşitdik. 38.500 azeyn. Gəlin ətraflı evlə tanış olaq. Qarşıda bu gördüyümüz əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda geniş bir qonaq otağı, başda evin mətbəxi nəzərdə tutulub. Dəyərli dostlar, ev sahibinin gözlənilmədən tip xərci yarandığı üçün təcili formada satılır. Demək, bu evlə bağlı elə indi ev axtaran dostlarımız gecikmədən əlaqə saxlasın. Bura evin yataq otağıdır. Geniş normal ölçüdə yataq otağı var. Dəyərli dostlar, bu evin yerləşdiyi ərazidə ikinci belə bir evi 38.500 manata yoxdur. Sanitar qovşaqdır, qaz, su, işıq, bütün kanallar fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Dəyərli dostlar, gəlin sonuncu dəfədə yataq otağı ilə də tanış olaq, həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Xırdalan şəhərini tanıyanlar bilər, Təzə Bazar, Köhnə Bazar 2 və 9 nömrəli məktəb, baxın, bu həndəvərdə yerləşir. Tam olaraq Xırdalan şəhərinin mərkəzində yerləşir. Tam əşyalı, 3 otaqlı 38.500 manat. Xırda, paltar filan 5 man asmağa az da olsa həyəti var. Dəyərli dostlar, ev bundan ibarətdir. Qiymət 38.500 manat. Sağ olun, salamat qalın.